Prezident İlham Əliyev, Avropa Şurası İttifaqının Prezidenti Charles Michel ve Ermənistanın Başnaziri Nikol Paşinyanın Brüsseldeki növbəti görüşünü danışıqların 3-cü raundu da adlandıra bilərik. 5 saat devam eden görüşdə müzakirə edilən məsələləri faktiki olarak belə qruplaşdırmaq olar. Sərhədlərin delimitasiya ve demarkasiyası, regionda kommunikasiya anlaşılması ilə nəqliyyat əlaqələrinin bərpası, bölgədə sosial-iqtisadi inkişafın təşviqi və bununla da yekun sülh sazişinin imzalanması. Yaxın günlərdə sərhəd məsələlərlə bağlı komissiyaların ilk birgə iclası baş tutacaq. İclasda sərhəddin delimitasiyası və sabit vəziyyətin ən yaxşı şəkildə təmini məsələsi müzakirə ediləcək. Görüşdə kommunikasiyaların bərpası ilə bağlı nəqliyyat əlaqələrinin açılması istiqamətində işlərin davam etdirilməsi qərarı alındı. Belə ki, Azərbaycanın qərb hissəsi ilə Naxçıvan və Azərbaycan ərazisindən Ermənistanın müxtəlif hissələri arasında tranzitləri, habelə hər iki ölkənin kommunikasiya infrastrukturu vasitəsilə beynəlxalq nəqliyyat daşınmalarını tənzimləyəcək prinsiplər razılaşdırılıb. Həmçinin Avropa İttifaqı tərəflərlə birlikdə hər iki ölkənin və onların xalqlarının rifahı naminə iqtisadi inkişafı təşviq etməyə çalışan iqtisadi məşvərət qrupunun işini inkişaf etdirəcək. Sülh sazişinin imzalanması isə hələ ki müzakirə mərhələsindədir. Yaxın həftələrdə Xarici İşlər Nazirlərinin başçılığı ilə nümayəndə heyətləri prosesi davam etdirəcək. Bu dəfəki görüş də Qarabağın statusu məsələsinin müzakirə predmeti olmadığını bir daha ortaya qoydu. O ki, qaldı Azərbaycan ərazilərində yaşayan ermənilərin təhlükəsizliyinə, bu barədə Azərbaycan hələ müharibədən əvvəl təminat vermişdi. Dolayısıyla Avropa İttifaqının uzun müddətli sülhün əldə olunmasına xitab edən çağırışları Azərbaycanın məqsəd və istəyi, Ermənistanın isə öhdəlik və məcburiyyətidir. Samir Oruc, Bağır Kərimov, ASTV Xəbər.